çöl quşlarını kənd toyuğu adı altında satan şəxs tutulub. Su nəqliyyatında polis idarəsinin əməkdaşları ov mövsümünün başlanması ilə əlaqədar su hövzələrində brakonyerliyə, balıq və çöl quşlarının qanunsuz ovlanması, satılması, həmçinin digər hüquqi pozuntuların qarşısını alınması məqsədi ilə əməliyyat keçirib. Saatlı rayonunda keçirilən əməliyyat zamanı əvvəllər məhkum olunmuş Sabirabad rayon sakini Nəvai Novruzov saxlanılıb. Onun idarə etdiyi avtomobilə baxış zamanı qanunsuz ovlanan 255 quş aşkar edilərək götürülüb. Neçə dənə quşdur bu? 255. Neçə dənə ördək, neçə dənə? 4 dənə ördəkdi, 50-251-dən daşanlar. Peşmansan əməlindən? Çox peşmanım. Araşdırma zamanı məlum olub ki, Nəvai Novruzovun ov etmək üçün müvafiq dövlət qurumları tərəfindən verilən xüsusi lisenziyası yoxdur. Saxlanılan şəxs ifadəsində çöl quşlarını paytaxt və bölgələrdə kənd toyuğu eləcə də kəklik quşu adı altında satmaq məqsədi ilə ovladığını bildirib. Qeyd edilən faktla bağlı su nəqliyyatında polis idarəsində araşdırmalar davam etdirilir.